Herbirinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle dadına doyulmaz, çok lezzetli doyuq əti ilə rulet reseptini paylaşıram. Gördüyünüz kimi doyuğun sinə ətlərini əvvəlcədən yuyub, suyunu kağız dəsmalla qurutmuşam. Üzəri üçün ədviyyatlar, bir də duz götürmüşəm. Ətləri əvvəl çox da nazik şəkildə olmayaraq 3 hissəyə bölürəm. Gördüyünüz bu şəkildə bu nazikdə olmalıdır. Kəsdiyim ətləri streçin arasında döyəşləyib biraz nazikləşdirirəm. Bütün ətləri hazırladıqdan sonra üzərinə duz, bir də toyuq üçün ədviyyatlar əlavə edirəm. Boş qaba yığdım bütün ətləri, üzərinə streç örtüb, soyuducuya yerləşdirdim ki, ədviyyatları üzərinə çox yaxşı çəksin. Başlayıram içliyini hazırlamağa. Göbələyi soyuq suya ala bilib, üzərinin qabığını təmizləyirəm. Hazırladığım göbələkləri, bir də soğanı xırda-xırda doğrayıram. Tavanın içərisinə 4 yemək qaşığı qədər duru yağ ala bilib. Ocağa yerləşdirirəm. Üzərinə də doğradığım soğanı əlavə edib biraz qovururam. Soğan biraz qovrulduqdan sonra üzərinə doğradığım göbələyi əlavə edirəm. Göbələk qovrulub, yağ qoyduqdan sonra üzərinə duz əlavə edib ayrı bir boş qaba boşaldıram. Üzərinə zövqə görə göy kişniş əlavə edib qarışdırıram. İçlik də hazır oldu. Başlayıram ruletləri hazırlayıb qabın içərisinə yığıram. Bu qədər rulet alındı. Digər tavanın içərisinə 3 yemək qaşığı qədər duru yağ əlavə edib hazırladığım ruletləri yağın içərisində biraz qovururam, hardasa 4-5 dəqiqə. Hər üzü yaxşı qızardıqdan sonra saxsı qabın içərisinə yerləşdirirəm. Üzərinə rəndələnmiş sarı pendir əlavə edib, əvvəlcədən 200 dərəcə qızdırdığım sobada 15 dəqiqə qədər pişirirəm. Rulet bişdi, hazır oldu. Çox dadlı alındı. Sizlərə də məsləhət görürəm. Hazırlayın, inanın ki, peşman olmazsınız. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basıb, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.